Çox dəqiqirib bu videoya baxmanızı sizdən rica edirəm dostlar. İngilis dilini təcili, tez bazar, qısa müddətdə öyrənmək istəyənlər barədə danışacağam. 3 dəqiqəni keçməyəcəm. Deməli, mənim direktdə Instagramda gələn suallar soruşulur. Orxan müəllim sizdə paketlər nə çə müddətdir, nə qaydada öyrənəcək və s. sualları hamısına cavab verirəm və sonra qeyd edirəm ki, paketlər 2 illikdir. Və əksərən aldığım cavab budur ki, bunu 1 illik etmək olar mı? Təbii ki, bildirirəm ki, bu birli mümkün deyil və cavabında bunu alıram ki, axı 2 illik çox uzun müddətdir. 2 ilə kim zəmanət verə bilər? Əgər biz 2 il işdə məsələn nə olacaq və s. və s. Yoldaşlar, bəli, işin sirri də burdadır. Mən ona görə hər gün canlı yayımlar edərək bunu bildirmək istəyirəm ki, self-study hər adamın necə deyirlər, işi deyil. Xüsusilə yaşadığımız bu dövrdə, bu kapitalizmin bəlkə ən acımasız dövründə, hər şeyin bir çırtmağa qədər yaxın olduğu bir dövrdə artıq insanlar səbir eləmirlər. Nə istəyirsən onlayn, bir tık qədər səndən uzaqdadır və buna bənzər də çoxlu vədlər alırsınız. Lakin ingilis öyrənmək paltar almağa oxşamaz, maşın almağa oxşamaz. Yəni pulunu verib tez bazar alasan. Bu beyin məsələsidir, bu mental bacarıqdır. Mən başa düşürəm 2 il bəlkə sizə uzun müddət gələ bilər, amma sual, alternativiniz nədir? Əgər də səninə şaltin alternativ 6 aydır. Onda çox yumşaq dillə desəm, nəyə görə cəhd etmirsiniz 6 aylıq rusları? Mən bilirəm cəhd edə bilmirsiniz. Vengis də öyrənə bilməmisiniz. Ona görə mənim səhifəmə yazırsınız bəziləriniz. Yaşı bura yazırsınızsa, bu 6 ay alınmırsa, mənə müraciət edirsinizsə, o zaman burada iki cavab var. Ya mənim tədviklərimi eləyəcəsiniz, ya da eləmiyib yenə də ingilis dilini öyrənməyəcəksiniz. Mən sizlərə 2 il deyəndə bunu öz xəyalımdan demirəm. Özünüz də bilirsiniz ki, Azərbaycanda 3-5 səhifə adı çəksəniz, o lardan da biri mənə ki kifayət qədər zamanımı, baxdım mı, enerjimi ayıraraq dil öyrənilməsi ilə bağlı bütün nəzəri və praktik məlumatları sizlə paylaşıram. Nifuzlu universitetlər, tədqiqat mərkəzləri, araşdırma yolları və s. hamısının dediyi bir yoldur. Dil öyrənilməsi zaman alır, dil öyrənilməsi səbir alır və dil öyrənilməsini insan yalnız həyat tərzində çevrilərək bacara bilər. Ona görə 2 il çoxdur deyənlər, mən buradan sizə dəsiyana bir tövsiyə vermək istəyirəm. İnanın ki, həyatınızdan bu 2 il gəlib keçəcək, sağlam olsun. Amma çönü barxaya baxdığımız zaman yerə də əlinizə bir şey qalmayacaq. Və çox ehtimal ki, bu zehniyyətdə olarsınızsa, neçə-neçə bu 2 illər keçəcəy həyatınızdan, amma hələ də ingilis dilini öyrənə bilməyəcəksiniz. Ona görə 2 ildir çoxdur deyib keçməyin. Bu gün başlayın və 2 ildən sonra səli şəkilə ingilis dilini başlayın. Hər birinizə uğurlar.